Herkesi selamlayıram. Sevimli dad kanalıma hoş gelmişsiniz deyirəm. Mən bugün xərçək salatı hazırlayacağam. Buyurun, izləyin. Salat için bizə lazım olacaq mayonez, yumru düyü, konservləşdirilmiş qarğıdalı, xərçək çubuqları və 2-3 ədəd soğutma yumurta. Düyünü artıq qaynadıb suyunu süzmüşəm. Bu xərçək çubuqları əgər Azərbaycanda varsa və necə adlanır, mənə kommentariyalarda yazarsınız. Hələ ki yumurta qaynayıb pişənə kimi biraz söhbət edək. Bu gördüyünüz tablonu mənə baldızım hədiyə edib. Bu mənim şəhərimdir. Bu gördüyünüz mənzərə Dalina Rose'dur, sevgililərin məkanı. Orada yay fəslində çoxlu rəngbərəng gözəl güllər yetişir və burada Narzanlı vannadır, müalicəvi bir yerdir. Narzan suyu çox xeyirlidir, o yerin altından qaynayaraq çıxır və çox duzludur. Onda deyim ki, mən o narzan suyunu heç içə bilmirəm, çünki çox duzludur və iyi var, biraz xoşa gəlməyən. Artıq taxtamızı çevirə bilərik, vaxtınızı çox almayın. Və başlayaq xərçək çubuqlarını kvadrat şəklində doğramağa. Yumurtalar da artıq pişdiyinə görə götürürük, bax beləcə kvadrat şəklində doğrayırıq. Sonra qarğıdalını suyundan ayırıb qarışıma əlavə edirik. Ardınca da bişmiş düyünü əlavə edirik. Və mayonez əlavə edirik. Heyfiniz gəlməsin, ürəkli əlavə edin. Mayonez nə qədər bol olsa, o qədər salatınız dadlı olar. Bir də zövqə görə duz əlavə edib, yaxşı-yaxşı bu şəkildə qarışdırırıq. Budur, artıq bizim salatımız hazırdır. Siz də hazırlayın, nuş olsun. Əgər hazırlasanız, aşağıda, kommentariyalarda mənə yazarsınız. Sağ olun, hələlik.